Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aribeynin efirində qaynanası 1962-ci il təvəllüdlü Fəxrəndə Həsən qızı İbrahimovanın 2020-ci ilin fevral ayının 23-də itələməklə ölümünə səbəb olması barədə verdiyi açıqlamadan sonra saxlanılan Ağcabədi şəhər sakini Əfsanə Cəfərova ilə bağlı məhkəmə qərar verib. News24az qaynar infoya istinadən bildirir ki, məhkəmədə 1997-ci ildə il tarixdə Ağcabədi şəhərində doğulmuş cinayət məcəlləsinin 297 və 307.3-cü maddələrində nəzərdə tutulmuş ittiham üzrə özünü təqsirli bilən Əfsanə Cəfərova cinayət hadisəsi ilə bağlı danışıb. 23 fevral 2020-ci il tarixdə gecə saat 01 radələrində ailə üzvləri ilə birgə yaşadığı Ağcabədi şəhəri Xan Şuniski küçəsində yerləşən 62 nömrəli fərdi yaşayış evində 1962-ci il təvəllüdlü qaynanasını boğaraq tənəffüs yollarını davamlı qapamaqla qəsdən öldürdüyünü etiraf edib. Məhkəmənin hökmü ilə Əfsanə Cəfərova 2 il 11 ay 29 gün müddətinə azadlıqdan məhrum edilib. Cəza çəkmə müddətinin başlanğıcı 1 noyabr 2023-cü il tarixindən hesablanıb.